İsrail ordusu abluka altındaki Gazze şeridini 21 gündür bombalıyor. Yaklaşık 2.3 milyon Filistinlinin yaşadığı Gazze şeridi havadan, karadan ve denizden sürekli gece gündüz bombalanıyor. Şu saat itibariyle İsrail ordusuna ait savaş uçaklarını Gazze'nin kuzeyindeki hava saldırıları yoğunlaştı. Qəzza zolağındakı səhiyyə infrastrukturuna İsrail ordusunun ən azı 75 hücumu qeydə alınıb. 24 təcili tibbi yardım maşını zədələnib. Regionda kəskin sürətdə yanacaq və tibbi ləvazımat çatışmazlığı var. Bu barədə Anklavdakı Səhiyyə Nazirliyi məlumat yayıb. Həmçinin qeyd olunub ki, Anklavdakı 35 xəstəxanadan yalnız 23-ü qismən fəaliyyət göstərir. Bundan əlavə, ilkin tibbi yardım müəssisələrinin 64% işləmir. Ümumdünya Səhiyyə Təşkilatının Fələstindəki nümayəndəsi Richard Piperkorn da Cenevrədə keçirdiyi brifinqdə böhrana diqqət çəkib. Qəzzada 16 tibb işçisi həyatını itirib, 30-u yaralanıb. Bizdə həmçinin dağıntılar altında hələ müəyyən edilməmiş mindən çox insanın olduğu ilə bağlı məlumatlar var. Ümumdünya Ərzaq Proqramının Fələstin üzrə direktoru Samir Əbdülcabbar isə ərzaq probleminə diqqət çəkib. O bildirib ki, qəzada yaşayan insanların ehtiyacları düşünüləndən qat-qat çoxdur. Qəzaya daxil olan yük maşınları anklavdakı ehtiyacların cəmi 2%-ni ödəyir. Hazırda tələbləri və humanitar ehtiyacları qarşılamaq istəyirsinizsə, 1 milyon insana çata bilmək üçün gündə təxminən 40 tır yemək lazımdır. Qəzada bütün əhaliyə yardım aparmaq istəsək, bizə hər gün 100 yük maşını ərzaq lazımdır. This is the Shifa Hospital. Bu arada İsrail tərəfi Qəzadakı Həmasın qərargahlarının yeri ilə bağlı maraqlı açıqlama verib. The largest hospital in Gaza. Həmas hərəkatının əməliyyatlarının əsas bazası Qəzza zolağında Şəfa xəstəxanasının altında yerləşir. Bunu İsrail Müdafiə Qüvvələrinin rəsmi nümayəndəsi Kont Admiral Daniel Həqari deyib. O qeyd edib ki, Həmasın anklavdakı ən böyük xəstəxananın altında bir neçə yeraltı kompleksi var. Qrup liderləri buradan İsrailə birbaşa hücumlar etmək və silah saxlamaq üçün mərkəz kimi istifadə edirlər. Həqarinin sözlərinə görə, İsrail müdafiə qüvvələri həm xəstəxananın xaricində, həm də içərisində yeraltı bazaya aparan bir neçə tunelin yerini aşkar edib. Kontur admiral əlavə edib ki, 1500 çarpayı və təxminən 4000 işçisi olan xəstəxanadan Həmas silahlıları canlı qalxan kimi istifadə edirlər. İlkin Cəlilzadə, Aslı və Xəbər.